İstərsəməz yeni şagirdlər, yeni mühit, ona görə həyəcanlıyam. Böyük sinflərlə, belə deyim də, dil tapmaqdan istərsəməz böyük sinflərə daha dil tapmaq məncə daha rahat olur. Çünki böyük sinflər artıq inkişaf etmiş və özünü anlayan şagirdlər olduğundan dostdur yanaşırsan. Amma balaca sinflər olduqdan, yəni kimya 7-dən başladığı üçün, 7-də nisbətən aşağı sinif sayılırdan, orada artıq biraz uşaq kimi yanaşırsan, nazınla oynayırsan, amma böyüklərdə artıq dost kimi yanaşırsan. Adım Ayda Sadıqovadır. Sizi kimya fəndini mən təbrik edəcəm. Sizi də tanımağa çalışım. Adınızı öyrənim sırayla. Necə? Paşa. Paşa. Əli. Bir şey olanda yanlarında olmağa çalışıram, kömək eləməyə çalışıram. Yəni, ola bilər ya, hər bir şagirdlə dost kimi münasibət bəsləməyə bilərsən və yaxud şagird səni özünü elə yaxın buraxmasın. Amma maksimum dərəcədə mən əlimdən gələni eləməyə çalışıram. Müəlliməni ilk gördüyümüzdə fikirləşdim ki, kimisə bacısıdır və yaxud nəsə, çox səmimi yaxınlaşdı bizə. Belə baxanda çox savadlı müəllimədir. Yəni, mən ilk elə başa düşdüm danışığından. Gəlçin, birinci səvəli mən belə super səmimi müəllimə görürəm. Həmişə müəllimələrimiz çox ciddi olur. Sevinir ki, belə müəllimə bizdədir. Bu günləri yeni müəlliməmiz ilk günümüzdür. Müəlliməmiz çox səmimiydi və bu mənim xoşuma gəldi. Mən düşünürəm ki, müəllimin nə qədər səmimi, nə qədər açıq fikirli olsa, uşaqlar ona daha çox səmimi ola bilər. İlk əvvəl uşaqlar yəni çox səmimiydilər və çox azad düşüncəli uşaqlar idi. Yəni ona baxın, çox sevdim. Yəni öz fikrini sərbəst ifadə edə bilir və heç nədən çəkinmədən.